Ariel'in iyun ayının 10-undan etibarən Türkiyə və Rusiya arasında hava nəqliyyatının fəaliyyəti bərpa edilir. Bu imkandan Azərbaycandan olan sərnişinlər də istifadə edə biləcək. Belə ki, 18 yaşından yuxarı sərnişinlər COVID-19 ile bağlı vaksinasiya olunub-olunmamaları ilə əlaqədar müvafiq sənəd təqdim etməlidirlər. Uçuşdan 72 saat əvvəl isə COVID-19'un nəticəsinin negativ yaxud pozitiv olması ilə bağlı məlumat verilməlidir.